Haber bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layıklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Yaxın gələcəkdə Ermənistan və Rusiya rəhbərliyi Ermənistanın Qeyqarqunik bölgəsinin Azərbaycanla sərhəd hissəsinə Rus sərhədçilərinin yerləşdirilməsinə dair razılığa gələcək. Yeni Sabah AS xəbər verir ki, bu barədə Ermənistanda nəşr olunan Qraparaq qəzeti yazıb. Qraparaq qeyd edib ki, bu razılaşmadan sonra Ermənistan ordusu bu bölgədən geri çəkiləcək. Bildirilir ki, danışıqların bir gün əvvəl keçirilməsi faktını Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Artak Davtyan təsdiqləyib. Qəzet mövzunu inkişaf etdirərək yazıb ki, Azərbaycan tərəfinin buna icazə verib-verməyəcəyinə gəlincə, Davtyan söhbətin Ermənistan ərazisindən getdiyini və burada Azərbaycandan soruşulacaq bir şey olmadığını qeyd edib. Tərəflərlə danışıqlar aparılır, çünki ortada suallar var. Məqsəd bölmələri heç bir toqquşma olmadan sərhədə çəkməkdir. Ermənistan baş naziri Nikol Paşinyan çox güman ki, payızda, sentyabrda Azərbaycanın ərazi bütövlüyünü tanıyan bir müqavilə imzalayacaq. Bu haqda məlumatlar var, Qarparaq əlavə edib.